Yeni bölmə və yeni dərs. Yer səthinin quruluşu bölməsi olacaq. Yer səthinin forması necədir? 3-cü bölmə və 1-ci dərsimiz relyef nədir mövzusu olacaq uşaqlar. Səhifəmiz səhifə 52 və 53 olacaq. Səhifə 52, 53. Gəlin baxaq. Azərbaycan mədəniyyətinin paytaxtı sayılan Şuşa şəhəri Qarabağ silsiləsində yerləşir. Eyni adlı İnzibati rayonu mərkəzidir. 1752-ci ildə Qarabağ xanı Pənahəli xan düşmən hücumu üçün əlçatmaz olan bir qala tikdirməyə qərarı alır və bunun üçün indi şəhərin yerləşdiyi Şuşa yaylasını seçir. Əvvəllər şəhər Pənahabad, yəni Şuşada, indi hal-hazırda Şuşa adı ilə tanındı. Şuşa şəhəri hündürlüyü 1300-1600 metr arasında olan sıldırım qayanın üzərində yerləşir. Baxın, Şuşa qalasıdır. Yəqin ki, bir çoxlarınız artıq işğaldan sonra